Şəmkir rayon polis şöbəsi evlərdən birinin həyətində narkotik əkib becərildiyi barədə məlumat daxil olub. Bu məlumat əsasında polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində şəhər sakini, əvvəllər məhkum olunmuş Ürəkşam Məmmədovun həyətinə baxış zamanı oradan kultivasiya yoluyla yetişdirilən əliyədə də çətənək yolu 6 kilogram 411 tam 128 gram marihuana və 54 tam 178 gram çətənə toxum aşkar edilərək götürülüb. Əvvəllər də məhkumluq həyatı yaşamış Ürəkşam Məmmədov saxlanılıb. Fakt araştırılır.